Qatilin tezliklə öz cəzasına çatmasını istəyirəm. Bunu Cəphə İnfo açıqlamasında Tovuzun Dondar Qurçu kəndində öldürülən və yandırılan 10 yaşlı Nərminin nənəsi Minayə İsmailova deyib. O qətildə şübhəli bilinərək hazırda barəsində həbs qəti imkan tədbiri seçilən İlkin Süleymanovun kifayət qədər normal ailədən olduğunu deyib. Stat. Onlar təmiz və ziyalı ailədir. Amma yenə də ekspertizanın cavabını gözləyirik. Ən böyük istəyim qatilin düzgün müəyyən edilməsi və cəzalandırılmasıdır. Minaya İsmayilova Nərminin qətlindən sonra qızı və kürəkəni ilə münasibətlərini kəsdiyini deyib. O, nəvəsinin ölümündə qızı və kürəkəninin də günahı olduğunu iddia edib. Stat Qızım uzun müddət İlkinin yeznəsi işləyən kafedə işləyib. Dəfələrlə kürəkənim Şərifin İlkinin yeznəsi İbi ilə mübahisələri düşüb. Hətta İbi şi bıçaqlamaq istəyib. 3-4 ay əvvəl qızım mənə zəng etdi ki, Şərif məni öldürmək istəyir. Getdim ki, Şərif kafenin ətrafında əlində bıçaq gəzişir. Dədim, nə məsələdir? Qızımla nə işin var? Dedi ki, qızınla deyil, İbişlə işim var. Sonra oradan uzaqlaşdı. Şərifə polis şöbəsinə də şikayət etmişdi. Kürəkənim qızımın həmin kafedə işləməsini istəmirdi. Dəfələrlə eşitmişəm. Deyirdi ki, İbişi öldürəcəyəm. Nərminin başını da elə onlar, ər-arvat yedilər. Nə qızımla, nə də kürəkənimlə münasibətim var. Gediş-gəlişimiz yoxdur. Qızım dəfələrlə məni təkirdib. O uşağın əziyyətini mən çəkmişəm. Kafelərdə işləyə-işləyə, əlim sularda, kirayələrdə qala-qala zülümlə Nərməni böyütmüşəm. Elə saxlamışam o qızı, indi də yanıb töklürəm. O uşağa heyfim gəlir. Balam yazıq oldu. Deyirəm ki, niyə o günə qoydunuz o uşağı? Nərmel qızımın qayınanasının evindən çıxmayıb. O uşağın ölümünə görə onları tanıştırmıram. Evimə də buraxan deyirəm. Qızım evində otursaydı Nərmin belə olmazdı. Hər gün əri ilə işləməyin üstündə dava idi. Hələ indi də iş davası edir. Uşağı ölüb iş və ev davası edir. Sən niyə Bakıda ev istəyirsən? Mənim uşağım olmayandan sonra evim heç olmasın. Nə edirəm uşaqsız o evi? Qızım da olsa sözün düzünü ümiyyətlə kimin nəyi varsa üzünə deyirəm deyə Nərminin nənəsi bildirib.